prezidentimize inanıram ve elə bu inamla da onu bugünkü doğum günündə təbrik edirəm. Ona uzun ömür, can sağlığı işlərində uğurlar diləyirəm. Cənab prezident İlham Əliyev, sizi ad gününüz münasibətilə Kreativ Ədəbiyyat Klubunun üzvləri adından təbrik edirəm. Sizə uzun ömür, can sağlığı, səadət arzulayıram. Təbiətin böyük dostu kimi ölkəmizdə ətraf mühitin qorunmasında xüsusi rolu olan Prezidentimiz İlham Əliyevi ad günü münasibətilə səmimi qəlbdən təbrik edirəm. Mən sevimli Prezidentimizi ad günü münasibətilə təbrik edirəm. Sıran Xəbər Az Saatinin kollektivi adından ölkəmizdə internetin inkişafında xüsusi rolu olan Prezidentimiz İlham Əliyevi ad günü münasibətilə təbrik edirəm. Mən də öz növbəmdə bütün dünyada yaşayan, xarici təhsil alan və Azərbaycan diasporasının fəaliyyətini davam etdirən Azərbaycan vətəndaşları adına Cənab Prezidentimiz İlham Əliyevi yeni yaşlı münasibətlə təbrik edirəm və fəaliyyətində uğurlar arzulayıram. Çağdaş təhsil istidadlarının memarı Prezident İlham Əliyevi yeni nəsil pedaqoqlar adından doğum günü münasibətilə səmimi qəlbdən təbrik edirəm. Hörmətli Prezidentimiz İlham Heydəroğlu Əliyev, sizi ad gününüz münasibətilə rəhbərlik etdiyim Dünya Analar Səsi Vətəndaşlara Dayaq İctimai Birliyi və eyni adlı qəzetin redaksiya heyəti tərəfindən səmimi qəlbdən təbrik edir. Sizə uzun ömür, can sağlığı, dövlətimizə sabitlik, əmin-amanlıq, gələcək illərdə uğurlar arzu edirəm. Bildiyimiz kimi dekabr ayının bu günü Ulu Öndər Heydər Əliyev siyasi kursunun davamçısı İlham Əliyev cənablarının doğum günü. Bu münasibətlə İlham Əliyev cənablarını təbrik edir, uzun ömür, can sağlığı arzu edirəm və gənclər adından bildirmək istəyirəm ki, Cənab Prezident, biz daima sizin yanınızdayıq və hər zaman da sizin yanınızda olacağız. Cənab Prezident, 2015-ci il Avropa oyunlarında idmançılarımızın qazandığı uğuru nəzərə alaraq sizi öz və Avropa oyunları könülləri adından ad günü münasibətlə təbrik edirəm. Cənab Prezident, mən öz və Azərbaycan idmançıları adından sizi ad günü münasibətlə təbrik edir və işinizdə uğurlar arzu edirəm. Cənab Prezident, Ali Baş Komandan sizi ad günü münasibətlə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, uzun ömür arzu edirəm və xalqın rifahı uğrunda atdığınız hər addımda sizə uğurlar arzu edirəm. Dekabrın bu günü yalnız Əliyevlər ailəsi üçün əlamətdar hadisə deyil, həm də çağdaş Azərbaycan tarixi üçün mühüm bir gündür. Bugün Ali Başkomandan Prezident İlham Əliyevin doğum günüdür. Tarixin bu məqamında ona Azərbaycan Respublikasına rəhbərlik etmək nəsib olub. Sözsüz ki, görülən işlər, atılan addımlar, qazanılan uğurlar Azərbaycanın modern bir dövlətə, demokratik bir cəmiyyətə malik olması məhz ümumili liderimiz Heydər Əliyev və onun oğlu ölkəmizin prezidenti İlham Əliyevə məxsusdur. İnanırıq ki, yaxın gələcəkdə biz Ali Başkomandan və prezidentimizin rəhbərliyi altında onun da qeyd etdiyi kimi Qarabağda, Şuşada milli bayramlarımızı, o cümlədən də Cənab Prezidentin ad gününü qeyd edəcəyik. Cənab Prezident, sizə, ailə üzvlərinizə həm ad günü münasibəti ilə, həm də qarşıda gələn Dünya Azərbaycanlıların Həmrəyliyi günü, o cümlədən yeni il münasibəti ilə İctimai Nəzarət Koalisiyası adından səmimi qəlbdən təbriklərimizi və ən xoş arzularımızı çatdırırıq. Günü gün olsun ki, Azərbaycan sizin rəhbərliyiniz altında dünyanın ən inkişaf etmiş ölkələrində ötüb keçə bilsin.